güclü külək Yevlaxda nəhəng qovaq ağacını 2 ailənin 9 nəfər sakini olan evin üzərinə aşırıb. Bir neçə gün öncə baş verən təbiət hadisəsi zamanı xəsarət alan olmasa da, evin dam örtüyü, elektrik, qaz xətləri sıradan çıxıb. Zərər çəkmişlər rayonun Savahlı kəndində, orta məktəbin yardımçı binasında məskunlaşan Kəlbəcərin Cəmər kəndindən məcburi köçkün olan sakinlərdir. Onlar bildirir ki, müvəqqəti məskunlaşdıqları binanın qarşısında yaşı 70-80 ilə çatan qovaq ağacları çoxdur. Onlar hələ ki 2 il öncə aidiyyatı qurumları ağacların təhlükəli olması ilə bağlı məlumatlandırsalar da, onların müraciətlərinə məhəl qoyan olmayıb. Nəticədə nəhəng qovaq ağacı güclü küləyə tab gətirməyərək iki qardaşın məskunlaşdığı evin üzərinə aşıb. Kökündən qopan iri gövdəli qovaq ağacı məcburi köçkünləri məskunlaşdığı binanın dam örtüyü ilə yanaşı elektrik, qaz xətlərini də sıradan çıxarıb. Mən Əhmədova Şərəbanı, yəni 2 il qabaq da xəbərdarlıq eləmişdik. Digər baxan olmadı. Amma bir gün qabaq fəciədən bir gün qabaq xəbərdarlıq elədi, ağaç gəlmişdi bəri. Bələdiyyəyə xəbərdarlıq elədik, gəldi, baxdı, amma gəlib kəsməyə kömək eləyən olmadı ki, ağac aşmasın. Biz istəyirdik ki, kəsilə, ağac aşıb ziyanlıq verməsin. İndi də aşıqdır, yəni dam örtüyümüz pis vəziyyətdədir. Yəni təmiz demək olar ki, yaşılmışdı buraları. Qaz xəttini, işıq xəttini təmiz qırıq almışdı. Onu təzədən bərpa elədilər, onu gəldilər. Təbiət hadisəsindən zərər görən məcburi köçkünləri dinlədikdən sonra məsələnin nə vaxt həll olunacağını öyrənmək üçün qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə müraciət etdik. Sorğumuza cavab olaraq bildiririk ki, Yevlax rayonunun Salalı kəndində yerləşən köhnə məktəb binasında Kəlbəcər rayonundan məcburi köçkün düşmüş 2 ailə müvəqqəti məskunlaşıb. 26 sentyabr tarixində əsən güclü külək nəticəsində aşmış ağac həmin ailələrin müvəqqəti məskunlaşdığı obyektin dam örtüyü, elektrik xətti və qaz sayğacına ziyan vurub. Dövlət Komitəsinin Yevlax rayonu üzrə nümayəndəliyi tərəfindən ailənin məskunlaşdığı yerə baxış keçirilir. Onlara Dövlət Komitəsinin boş mənzil fonduna uyğun olaraq Yevlax rayonu ərazisində yeni mənzil təklif olunub. Lakin ailə bu təklifdən imtina edərək hazırda yaşadıqları yerin təmir olunmasını istəyib. Buna uyğun olaraq müvəqqəti məskunlaşma obyektinin dam örtüyünün təmiri və digər tikinti materiallarının verilməsi üçün komitə tərəfindən tədbirlər görülür. Vəd verildi. İndi qalır təmir bərpa işlərinin sürətləndirilməsi. Çünki qarşıdakı günlərdə hava şəraitinin dəyişməsi dam örtüyü olmayan evdə yaşayanlar üçün daha böyük çətinliklər yarada bilər. Elgiz Abdurrahmanlı, Rahim İbrahimoğlu, Dünya TV.